Bütün əşyaları ilə birlikdə təcili olaraq satışa çıxmış 100 kvadrat metrlik mənzil təqdim edirəm sizlərə. Mənzilimiz yerləşir Xırdalan şəhərində, Heydərəli prospekti kənarında inşa olunmuş 16 mərtəbəli binanın 10-cu mərtəbəsində. Çəkilişə başladıq. Qonaq otağından buradan keçirik mətbəx hissəsinə. Mənzil yeni təmirdən çıxıb, təmirdən sonra az bir müddət yaşayış olub. Bütün əşyalar yenidir. Qeyd etdiyim kimi, bütün əşyaları ilə birlikdə satılır. 100 kvadrat metrdən ibarətdir. Əla bir qiymətə təklif olunur. Buradan isə eyvan hissəsidir mənzilimizin. Görürsünüz, eyvandır, mətbəxtdir, kerama granit olan hissələr, hər bir isti döşəmədir. Görürsünüz, Heydərəli prospekti, bura isə Avpark yaşayış kompleksidir. Xırdalan şəhərində əla bir ərazidə yerləşir. Bir daha daxil oluruq mətbəxə. Dəyərli izləyicilərim, əgər sizin də belə gözəl evləriniz, mülkləriniz varsa satışda, o zaman 050-521-4188 nömrəsi ilə əlaqə saxlayırsınız. Biz sizə onların satışında köməklik göstəririk. Bura isə mənzilimizin əsas giriş hissəsidir. Girişdən daxil olarkən, baxır, belə bir gözəl səliqəli dolab yığılıb. Sağda sanitar qovşaqdır, burada bir yataq otağıdır. Açıq qapı digər yataq otağımız, bu isə qonaq otağına keçiddir. Burada bir yataq otağıdır. Əla bir proyektlə bölünüb, bölgüsü superdir, təmiri superdir, səliqəli bir mənzildir. Satış qiyməti 127 min manatdır. Dəyərli izləyicilərim, qiymət enib, əvvəl 132 minə təklif olunurdu, indi isə hal-hazırda qiymət 127 min manatdır. Burada sanitar qovşağıdır, görürsünüz, bütün aksesuarlarla təchiz olunub. Bütün əşyaları ilə birlikdə satılır. Bir daha qeyd edirəm sizlər üçün. Burada isə sonuncu, yəni üçüncü otağımıza daxil oluruq. Burada bir yataq otağıdır, görürsünüz, səliqəli əşyalarla. Hal-hazırda mənzilin qiyməti çox gözəldir. Yəni, demək olar ki, təmirsiz mənzil qiymətinə satılır. Baxın, burada da gözəl bir mebel yığılıb, səliqəli şəkildə. Bu otaqdan da eyvana çıxış var. Qeyd edim onu. Bura isə bir daha dəhliz hissəsidir. Bugünə bu qədər. Növbət çəkiş.